Hamileliğiniz normal keçer. Həkim, yəni heç bir problem yoxdur da. Uşaq sağlamdır da. Bəli, çox şükür. Hər şey yolundadır, hər şey yaxşıdır. Narahat olmayın. Şükür Allaha. Həkim, bəs oğlan ya qız olduğunu nə vaxt bilə bilərik? Onu bilmək üçün hələ tezdir. Müayinələrimiz çox olacaq. Mən sizə deyəcəm nə vaxt. Çox sağ olun, həkim. Bəs nələrə fikir verməlidir? Hansı qidalar qəbul eləməlidir ki, yaxşı olsun? Bol-bol vitaminli qidalar olsun, meyvə, tərəvəz, belə bir şeylər qəbul etməlidir. Xanım deyəsən çox utancaqdır. Özü heç nə soruşmur. Hər şey yaxşıdır, xanım? Hə, biraz elədir. O da bu xəbəri gözləmirdi. Yəqin ona görə belə olub. Nurani, Nurani, həkim sənləndir. Cavab ver də. Nurani, həkim bağışlayın. Nurani! Nurani, niyə belə edirsin, nəsən? Hara qaçırsın? Evə getmək istəyirəm. Öz evimizə getmək istəyirəm mən. Birinci bizimkilərə deyəydi, hə? Nə var üçün evdə? Sizin evə niyə getməliyik ki? Sən niyə getmək istəyirsən evə? Sən sevinmirsən ki, hə? Deyirəm məni öz evimizə apar. Başa düşürsən, öz evimizə getmək istəyirəm. Ay qız, gəl birinci gedək bizim evə. Bizimkilər bizi evdə gözləyir. Bir şad xəbəri bizimkilərə verək, bizim isə nə qədər işimiz olacaq? Hələ uşağın otağını düzəltməliyik. Uşaq olandan sonra buna vaxtımız olmayacaq bizim. Sən başa düşmürsən, mən sizin evə getmək istəmirəm. Öz evimizə getmək istəyirəm mən. Başa düşürəm də, başa düşürəm. Birinci bizimkilərə gedək, bizi gözləyirlər. Sonra sizə baxarıq. Aparmırsan, onda özüm gedərəm. Ay qız, hara gedirsən, nəsə, mən başa düşmürəm. Sən sevinmirsən, mən başa düşmürəm, hə? Sevinmirsən sən. Bizim uşağımız olacaq, hə? Mən bizə bunu necə arzu eləmişəm ki, bizim uşağımız? Mən istəmirəm bu uşağı, başa düşürsən, istəmirəm.